Kadın karateçimiz Irina Zaretska kızıl medallarına daha birini əlavə edib. O, Birleşmiş Ərəb Əmirliklerinin Fucayra şəhərində baş tutan Karate 1 Premier Liga turnirində fəxri kürsünün zirvəsinə yüksəlib. 68 kilogram çəki dərəcəsində mübarizə aparan Irina finalda İtalyalı Silvia Semeraro ilə yüz-yüzə gəlib. 5-2 hesablı qələbəyə sevinən həm yerlimiz ölkəmizə qızıl medal gətirib. Xatırladaq ki, Tokyo 2020-nin gümüş mükafatçısı olan Zaretska dünya və Avropa çempionatlarında 2, Avropa oyunlarında isə bir dəfə qızıl medalın sahibi olub. Qeyd edək ki, Fucayra'da keçirilən Premier Liga'da daha bir karateçimiz Tural Ağalarzadə də finala qədər uğurla irəliyib. Lakin həll edici görüşdə Qazaxstanlı Didar Amrali ilə dueldən məğlub ayrılıb. Bununla da Tural gümüş medalın sahibi olub. 84 kilogramda mübarizə aparan daha bir nümayəndəmiz Turgut Həsənov isə turnirdə bürünc medal qazanıb. Əlavə edək ki, ölkəmiz yarışda 9 idmançı ilə təmsil olunub.